Koronavirüs elbette ki çok büyük sınav idi. Bütün dünya için ve hesap edelim ki Azerbaycan bu sınavdan şerefle çıkır. Vəziyyət tam nəzarətdədir. Operativ tedbirler nəticəsində yeni xəstəxanalar, laboratoriyalar alındı. Həkimlər səfərbər olundu. Həkimlərin koronavirüs xəstələrinə qulluq edən həkimlərin maaşları artırıldı. 3-5 misli maaş alırlar. Çox böyük sosial paket təqdim edildi. Bir neçə milyard manat dəyərində sosial paket koronavirusdan əziyyət çəkən insanlara yardım kimi göstərildi. O cümlədən qeyri-formal məşğulluqla məşğul olan insanlara və işsiz vətəndaşlara. Və bugün biz peyvəndi gözləyirik. Ümid edirik ki, bu ay ərzində peyvənd Azərbaycana gətiriləcək. Hər halda bütün kontraktlar imzalandı və peyvəndin bir qədər gec gətirilməsi bizdən asılı deyil. Və ondan sonra kütləvi qaydada insanlar bu peyvənddən istifadə edərək bu xəstəlikdən artıq bizim canımızı qurtaracaq.